97 iflərə aidddir. Əvvəlcə ifin qaydasını deyim. Çox faydalı bir qayda deyirəm, qeyd edəyin. Deməli, ifdən sonra iki şey gələ bilər. İndiki sadə, bir də keçmiş sadə. İndi sadə gəlirsə o bir tərəfə gələcək. Deməli, shall will, shall will keçmiş sadə gələrsə, olacaq should would. Deməli, sağ tərəfdə nə gələ bilər? İki şey. İnci sadə, keçmiş sadə. Bu kisməndən başqa nə gəlsə, onlara alağotu deyəcəyik və onları kiçiləşdirəcəyik. Onlar nə olacaq? Deməli, olan cümlədə nə ola bilməz? Shall ola bilməz, will ola bilməz. Davaməci zamanlar, ing-lər ola bilməz. Bitmiş zamanlar, have-lər ola bilməz. Yalnız iki şey ola bilər: inki sadə, keçmiş sadə. İndi isə qayda testimizə. 1-ci sualda ifin əlaqotlarını təmizləyirik. İki şey saxlayırıq: inki sadə, keçmiş sadə. Variant B və I qalacaq. Baxırıq o bir tərəfə. O bir tərəfdə should vədolsa keçmiş zaman götürürük, shall və olursa inki zaman götürərik. Deməli burada will var. Ona görə də doğru cavabımız I variantı, çünki gələcək zaman dostu inki zamandır. 2-ci sualda yenə ifin əlavətlarını təmizləyək. Getsin, D getsin, B getsin. 2 şey qalır. İndiki səhifə keçmiş səhifə. Bu bir tərəfdə baxıram, will var. Gələcək zamandırsa, deməli onda ikinci zaman olacaq. Doğru cavab İ. 3-cü sualda yenə ifin əlavətlarını təmizləyək. Doğru cavab, daha doğrusu namizəd 2 dənə qalacaq. A və D. O bir tərəfdə yenə will var. Deməli doğru cavab olacaq ikinci zamanda D variantı. 4-cü sualda yenə ifin əlaqətlərini təmizləyə iki şey saxlayaq. İnki sadə D, keçmiş sadə E. O bir tərəfdə will var. Deməli olacaq inki zaman D variantı. 5-ci sualda yenə ifin əlaqətlərini təmizləyə iki şey saxlayaq. İnki sadə A və B, keçmiş sadə D və E. Bunlar keçmiş zamanda inkarda olduqlarına görə onları da götürürük. Baxın əvvələ əvvəldə var won't yani will not-un qısa forması. Deməli biz inki zaman götürməliyik ya A ya B. Tərcümə edirik: David yaxşı bir iş əldə edə bilməyəcək, əgər o imtahandan keçməsə. Məntiqlə B variantı doğru cavabdır. 6-cı sualda yenə ifin əlaqətli olan təmizləyəcək iki şey saxlaq: inki zaman və keçmiş zaman. Digər tərəfdə will gəldiyinə görə doğru cavab inki zamanda olacaq, C variantı. 7-ci sualda yenə eyni qayda ilə ifdən sonra iki zaman saxlayaq, imci zaman has, keçmiş zaman had. Digər tərəf gələcək zamanda olduğuna görə doğru cavab C si variantı olacaq. 8-ci sualda yenə ifnalığıdır, təmizləyək, 2 variant saxlayaq, C si və I. Digər tərəf gələcək zaman olduğuna görə doğru cavab I. 9-cu sualda ifdən sonra Deməli, təmizliyirik. 2 variant qalıb: C və A. İnə gələcək zamanın dostu nə idi? İnki zaman, C variantı. 10-cu testdə if-in sağ tərəfini təmiz desək, deməli, aloqotdan çıxaq. A the will, did the will, ida e will not. Qaldı B və C. Keçmiş zaman qoyanda, would. Biz qoymalı idik would. Ona görə bu səhvdir amma imci zaman qoyanda və ya biz qoyuruq nə shall we si variantı doğrudur. 11-ci sualda yenə ifinoluqların təmizləsək qalacaq iki variant B və e. I. İmci sadə zaman gələndə digər tərəfdə shall we gəlməlidir. Doğru cavab B. Won't will not deməkdir. Sual 12. Yenə ifin sağ tərəfin düzəldək. Deməli, ağ otdan çıxaq. A variantı will olmaz, B də will olmaz. Qalır nə? C, D, E. E, e variantında keçmiş zaman olanda burada gəlməli idi should would. E, C və D variantında inki zaman gələndə isə biz sol tərəfə shall will qoymalıyıq. Doğru cavab C. 13-cü sualda if-in sağ tərəfini təmizləyək. B, C və E variantları səhvdir. Qaldı A və D. İnki zamanının yanına will qoya bilərik. Doğru cavab D. 14-cü sualda ifin yanına əlaqotların təmizləsək C, D, E gedər, qalar A, B. İnki zamanı yanına biz will qoymalıyıq. Doğru cavab A. 15-ci sualda əlaqotların təmizləsək birinci tərəfdən A, B gedər, ə, qalar C, D, E Di variantında found keçmiş zamandır. Biz bura nə qoymalı idik? Should would qoymalı idik. İnki zaman qoyanda nə qoyuruq? Will. Doğru cavab i. E. 16-cı sualda if ortada gəlib, amma bu necə fərqi yoxdur. If-dən sonrakı ilk boşluq inki sadə və keçmiş said olmalıdır. Sağ tərəfi təmizləyəcəyik. A variantı keçsin, bir də D variantı keçsin. Qaldı B, C, I. E. Promised keçmiş zamandır. Bununla qoymalı idik would vil olmaz. C si və i variantlarında isə promise hərkəsi inki zamandır, biz oby tərəfə qoymalı idik. Şəl, veil olur. Cavab C si variantı. 17-ci sualda yenə if-dən sonra təmiz desək, bir dənə i variantı gedər. Əvvəlcə baxaq keçmiş zamanlara, yəni asket olanlara C si və D variantı. Keçmiş zamanlı olanda biz oby tərəfə shudud qoymalı idik. Nə C si variantında yoxdur, nə D variantında yoxdur. Keçirəmin iki zamanlara, ask olanlara A və B variantlarına. İndi zaman olanda digər tərəfdə gəlməli idi shall will. A variantı səhvdir, B variantı düzdür. 18-də yenə if ilə bağlı olan təmrincəsə 2 variant gedər, qalır A, C və D. A variantında A keçmiş zamandır. Burada olmalı idi should would. A səhvdir. C və D variantında it e, indi zamandadır və onun yanında olmalıdır. Gələcək zaman D düzdür. 19-cu sualda if birinci tərəfdə gəlib, onun yerinə birinci tərəfdə biz əlaqət dağanın təmizləyək, B variantı keçsin, D variantı keçsin, qaldı A, C və I. E. A və C keçmiş zamandadır, repəyə, deməli onun yanında olmamalıdır. Should vət heç birində yoxdur. I e variant indi zamandadır, repəyə, onun yanında olmalı idi gələcək zaman düzdür. E variantı. 20-də, yəni if əvvəldə gəlib birinci tərəfdə, əlaqotların təmizləməli, saxlamalı, xnəy, imçi zaman, keçmiş zaman. İmçi zamanın inkarı nədir? Don't doesn't. Keçmiş zamanın inkarı nədir? Didn't. Qalır B, C, D. Keçmiş zaman olarsa, sağ tərəfdə gəlməli idi should would. C variantı səhvdir. İmçi zaman olarsa, yəni don't olarsa, sağ tərəfdə gəlməli idi shall will. O da bir variantı da var. Doğru cavab B. 97-ci sual sınaq bit